İrəvan və onun mahallarına olan tarixi haqqımız. Bu ərazinin ermənilərə heç bir aidiyyatı yoxdur. Bu sırf etnik təmizləmədir. Erməni vandalizminin qurbanı olan Qərbi Azərbaycan ərazisindəki mədəniyyətimiz. Ermənin ürəyi partlaya-partlaya xarici dövlətlərin maşınları belə gələcək, belə gələcək. Gör insanların nə qədər mal-mülkü orada qaldı. Və ondan əziyyət çəkən azərbaycanlıların haqqını bərpa etmək hədəfi. Onlara təzminat ödənilməlidir. Bizim Kolumbiya Federal Məhkəməsində bu iddianla çıxış edib onları məhkəməyə verə bilər. Elin sözündə İrəvan Zəngəzur məsələsi. Bir gecədə kəndi tamam yandırıb. Bəli. Nə qədər insanlar tələf oldu? Saat 15:10-da. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.